İndi sual 5'i deyim sizə. Sual 5'i də mən deyim sonra. Niyə? Bu 5-ci sualda da bir məsələ var müəllimlər. Diqqət edəcəyiz bir şey var. Partanı verir, sıranı verir. O sıradan əlavə sizin fikrinizi yayındırmaq üçün bir sırada bir nəfər də oturur əlavə eləyir. Bax, diqqətli olaq. Deməli 5-ci sualda nə var? Məsələ nədir? Bir sırada, ümumiyyətlə deyir ki, bir sinifdəki şagirdlər sıralara 2-2 otursalar, müəllimlər 17 nəfər ayaq üstə qalar. Deməli diqqət eləyək. Bir sinifdəki şagirdlər 2-2 otursalar, bax, ay müəllim, mənim partama X deyirəm, 2 şagird əyləşir də burada. Hər partada 2 şagird əyləşir. Onda 2 vuraq 200 partalardakı şagirdlərin sayıdır. 10 parta olsa, 2-2 otursa 20 nəfər oturur. Demək belədir. 17 nəfər ayaq üstə qalar. Demək mənim partalarımın sayı azdır ki, 17 nəfərim çoxdur da. Yəni partalardan artıqdır ki, ayaq üstə qalıb. Artıq olanda dedik toplayarlar. Plus 17 bərabərdir. İndi sağ tərəfə baxaq. Əsas məsələ buradır. Bax bu kimi suallar yenə deyirəm, mix sertifikasiyada qarşımıza çıxan tiplərdəndir. İndi baxın müəllimlər, bu dəfə partalarımızı artırdıq. 4-4 oturduram şagirdləri. 3, 4. 4-4 oturduram. 1, 2, 3, 4. Yenə partam x saydadır da. İndi x olanda partam 4-4 oturublar. Vurdum 4x-ə. Bir şeyə diqqət eləyək. Bax, deyir ki, 2 sıra boş qalar. Müəllimlər, bunlar doldu. Bu bir sıra, bu da 2 sıra. 1, 2, 3, 4, 1, 2, 3, 4. Bunlar boşdur. Yəni mənim neçə nəfərim çatmır ki, boş qalıb partam? 8 nəfərim. Çıxaq 8. Hayır, bunu öz zəncinə yazaq ki, çırıxmayaq. Çıxaq 8. Baxın, bu da canlı, bu da canlı. İndi çox gözəl. Buranı başa düşdük. Tənliyin məsələnin şərti. Bununla bitirmi? Xeyr, bitmir. Baxın, qalır. Vergül. Davamına baxıram. Bir sırada bir nəfər oturur. Müəllimlər, deməli burada bir dənə də bir sıra var. Bir dənə də bir sıra var. Burada bir nəfər oturur. O bir nəfər oturmağı o məsələyə oturan kimi qatmazlar. Kəsr kimi qatarlar. Necə? Mənim burada olan partaları müəllimlər 4-4 adam tutur. 4 nəfər tutursa, bir nəfər oturubsa, o partanın neçə nəfər şagirdi yoxdur? 3 nəfəri. Deməli 3 nəfərə ehtiyacım var ki, parta dolsun. Çıxaq 3. İndi nə olmuş olacaq? X gələr bu x-in yanına, 4x, 2x. Bu keçsə bunun yanına. Zəif gələr düzlüyünün yanına 2-2, 8-dən 3 eləyər mənfi 11. Gedər 17-nin yanına toplanar 28. Onda x'imiz bizə 14 verər. Bizim 14 nə? Nəyimiz var imiş? Partamız. Amma bizdən nə istəyir? Şagirdi. Bayaq vurğuladıq müəllimlər. Deməli, tənliyin ya sağında ya da solunda yerinə yazsan bərabərdir. Şagird sayı çıxar. Onda 14'ü vuraram 2'ye 28. Üzerine gelirim 17'ni 45. Elədi doğru cavabımız D variantı. Aydın oldu məntiqi? Məncə başa düşdük. İndi bu sual lövhədə qalsın.